Bismillahirrahmanirrahim. Na bihina estain, lahu la, khairun nasirin wa mu'in. Halid Musa peyğamber Allah'ın peyğamberidi. İbib gün Allahu Teala'la danışırdı. Alanın mola verirdi. Musa peyğamber Allah'la danışan zaman birinc adamın Allah çağırdı. Biri buyurdu ki Halid Musa peyğamber buyurdu ki ey ibadət ibadət edəndən sonra deyirlər ki Allah zalında bu küfrlər bəik eşidilə bilməsin. Buyur. İcizdə hətta Musa peyğəmbə Buğruşini ariflən Allah. Bu, yəni Allah zalında bu küfrlər bəik amma eşidilə bilməsin. Əhəddə Musa peyğəmbər üçün də o ifa təsvarı. Ey günahçıların Allahım. Allah qərəfinə də çağırır. La paix, la paix, la paix en nom son général. Et je te dis, je te dis ça, yahu. Bu. Azətom musalladı ki, Allah rəbbim. Mən iki dəfə özün adlan çağırdım, sən mənə bir dəfə eşidirəm nə deyirdin. Amma sən də pis adlan çağırdın, günahkarların rəbb olduqdan mən səni səslədim, çağırdım. Sən 3 dəfə dedinlər, bəy ki, bəy ki, bəy ki, eşitmə, eşitməmişəm. O dilətinə. Allahın tobagu ortdişi. Mən sən kimi nə bir addan çağırdım, ey ariflərin, Allah olaraq. Həmin aliflər o irfanlarına, mənəfəətlərinə arxangelar. İkinci vaxt da ki çağırdım, ey ibadət edənlərin ağzını, həmin məni ibadət edən şəxslər, o öz ibadət etdiyi ibadətlə arxangelar. Amma üçüncü səhnəni çağırdım, ey günahçılarım, Allah olaraq səni sən çağırdım üç dəfə ona görə mən eşidirdim, eşitdirəm, eşitdirəm. Onlar dedi ki, bütün günahkarların məndən başqa bir kəsi yoxdur. Günahı işlətmə. Onlara mən demişdim, çəşki yolu yoxdur, damaqı yoxdur. Arxə öz arıf eyfanlarına günəmlər. İbadsə də rəsm namazı oxunda günəmlər. Lakin mən günahkar bəndələrimi məndən qeyrə bir kəs olmadığı üçün mən üç dəfə onlara ləbbeylən, ləbbeylən, ləbbeylən. Ləb. Hər nə ki, bütün lağenetlə, gəlsizlərlə, çağızlarla Nə var? Daha çox ləb-ləb, ləb-ləb, ləb. Şirinəmiş, şirinəmiş, şirin deyib ona gedən başdırıram. Çünki o cənaxçı cünamkarları...